İndi yemek pişirirəm. Çok maraqlı bir yemekdir. Yer kökünü uşaqlar elə sevmir. Ona göre belə kartofla kızardıram. Burada da əti möhürürəm. Birazdan əti də kızardıracağım. Möhürəni o demek ki, kalın tavada heç nəsiz əti koyuruq. Deməli, əslində əti yumurlar, ama mən yuyuram. Tavama göre de özür istedim. Çünkü en kalın tavamız budur. Köhnə. Əti də möhürlədim. Hər birisini kızardım. Kartof, soğan, yer kökü, biber, pomidor, sarımsak. İndi isə bunları torbaya koyup, sobaya koyacağım. Sobada pişecek. Deməli, bu torbanın içinə yığmaq biraz çətin olur işte yemeği. Baxın, bu formada qazanın içinə qoyuram, belə içinə qoyuram ve tavadan birbaşa tökürəm bura. Sonra isə ağzımla bağlayacağım ve koyacağım sobaya pişməyə inşallah. Ədviyyatlar da öz yerində. Duzu istiyordu ədviyyatları. Belə bir çöplə deşirik. Bıçaqla deşməyin, çünki onda yağı falan axır. Belə bir yerdən çöp ilə deşirik. Ve koyuruq sobaya. Sobanın döncəsində.